Salam əziz izləyicilər, hamınızı xoş gördük. Bugün 31 iyul, Qurban Bayramı günüdür. Qurban Bayramı münasibətilə biz öz kanalımız adından, Xəbərhanə kanalının adıyla bütün izləyicilərimizi, Azərbaycan xalqını bayramın təbrik edirik. Uzun ömür, can sağlığı arzulayırıq. Bütün qurbanlar qəbul olsun, inşallah hamıya can sağlığı, uzun ömür arzulayırıq. Çox sağ olun, biz de özümüzə bir kanal olarak, bir vətəndaş olarak borc bildik ki, bütün Azərbaycan xalqını təbrik eləyək ürəkdən və can sağlığı arzulayaq. Yenə də təbrik eləyirik, Allah qurbanlarınızı qəbul eləsin. Amin. Sağ olun.